Əsarətdə yaşayan, yetişmiş o nəslin təmsilçiləri bizi idarə eləməsidir və bizi bu hala gətirən onlardır. Bunu demək lazımdır. Nala mıxa vurmaq lazım deyil. Ayrı-ayrı şəxsləri hədəfə almaq lazım deyil. Ayrı-ayrı şəxsləri hədəf alacaqsan, onlar səni hədəf alacaqlar. Nəyə nail olacaqsan? Ona görə də bizə dialektik materializm deyilən nəzəriyyə lazım deyil. Ya özünü müdafiə elə, ya hücum elə, ya da hər ikisini elə. Bizə bu təfəkkür lazım deyil. Bizə hüquqi əsaslarla, hüquq əsasında mövcudiyyətlə mübarizə aparmaqdansa, mövcudiyyətin inkişafı üçün, mövcudiyyətin daha da təkmilləşməsi üçün metodlar təklif edilməlidir. Biz təşəbbüs azadlığından tərəfdarıq, intellektual azadlıqdan tərəfdarıq, peşəkarlıqdan tərəfdarıq. Bizim baxışlarımız budur. Hər kəs öz sahəsində, öz peşəsində peşəkar olmalıdır. Və öz peşəkarlığını intellektual səviyyəsinə qədər qaldırmalıdır və öz sahəsində uğur qazanmalıdır. Biz televiziyalarımızda uğurlu gənclik görmək istəyirik. Yaltaqlıqla məşğul olan, məddaqlıqla məşğul olan, qaragürültçülüklə məşğul olan uğursuz gənclik lazım deyil bizə. Yaltaqlıq ona görə edilir ki, o maddi rifah halında yaşasın. O biri tərəf isə qaragürültçülük ona görə edir ki, o maddi rifahdan imtina eləsin. Bu absurddur. İnsan özünü təmin etmək üçün mütləq savadlı olmalıdır, mütləq ali təhsil olmalıdır, mütləq intellektual səviyyəsini yüksəyə qaldırmalıdır. Və mən düşünürəm ki, cəmiyyətin inkişafı üçün mütləq intellektual kriteriyalar ortaya qoyulmalıdır. Və nə yazıqlar olsun ki, cəmiyyətimizdə bu problem hələ də qalmaqdadır. Mənim subyektiv fikirlərimdə razılaşmaya bilərsiniz, amma yenə də hesab edirəm ki, bizim cəmiyyətin əksik tərəfi odur ki, o mövcud vəziyyətdən dar çərçivədə məsələnin həllinə tərəfdardır. Nəinki, mövcud vəziyyətin inkişafı üçün müəyyən təşəbbüslər göstərməyə. Mən onu hesab edirəm ki, çıxış yolu yalnız bu ola bilər. Mən çox vaxtınızı almaq istəmirəm və hesab edirəm ki, ümumi təsəvvürümüzü müəyyən dərəcədə təsvir eləyə bildik. Və çoxlu kitablar oxumaq, çoxlu teatrlara getmək, çoxlu kinoteatrlara getmək ən azından insanın dünya görüşünü artırır və insanın təfəkkürünü inkişaf etdirir və insan nə qədər geniş, mütaliəli, geniş müşahidə qabiliyyəti olarsa, o cəmiyyətə fayda verə bilər. Müxtəlif mən təlimlərdə qoşuluram, müxtəlif seminarlara qoşuluram, amma mən hesab edirəm ki, bizə konstitusiyaya aid təlimlər, seminarlar mütləq olmalıdır. Siyasi partiyalaşmamış, siyasi partiya olmayan qeyri-hükumət təşkilatları bu işləri görməlidir. Və gənclərin təşəbbüslər qrupunun təbii ki, mənə verdiyi təklif əsasında ayın 30-undan bizim çox möhtəşəm Şuşa ilində, prezidentin sərəncamı ilə Şuşa ilində Qarabağlı Difai Partiyasının, Difai Hərəkatının qurucusu Əhməd Bəyoğlunun ideyası əsasında Gənclərin Gözü ilə adlı çox möhtəşəm bir təlimimiz baş tutacaq. Və hər birinizi dəvət edirəm. Ümidvaram ki, bu təlimdə lazımı bir şəkildə təlim baş tutacaq. Çox təəssüflər olsun ki, bizim cəmiyyət maariflənmədən uzaqdır. Gənclərimiz arasında oxumaq qabiliyyəti artır, gənclərimizin mütaliə qabiliyyəti artır. Nə yazıqlar olsun ki, bizə tərbiyə verən, bizə öyüd nəsihət verən, böyük danışan yerdə kiçik susmalıdır tərqini edən insanlar bizə heç bir maarifləndirici işlər görməyimizə imkan vermirlər. Və onların ən böyük cəhaləti, cahilliyi ondadır ki, onlar heç bir öz tezislərini realizə edə bilmirlər. Təsəvvür edin ki, uzun illər bizə Darwin təkamül nəzəriyyəsini elm kimi bizə təqdim edənlər bugün bunun utopik olduğunu artıq qəbul edirlər. 70 ili bizə proletar inqilabından dəm vuranlar
bugün proletar inqilabının puç olduğunu gözləriylə görürlər. Bugün Şimali Koreyanın yüksək halını, Kubanın və Laosun, Vietnamın durumunu, iqtisadi durumunu göz önünə gətirəndə artıq bunun puç olduğunu, utopiya olduğunu gözlərin önünə gəlirlər. Və bunu yenidən qaytarmaq mən düşünürəm ki, absurd bir məsələdir. Nə yazıqlar olsun ki, bizə o tərqil edilən əsarət zehniyyəti var. Deyirlər ki, biz Sovet vaxtında pulsuz təhsil alırdıq, Sovet vaxtında pulsuz sanatoriyalara gedirdik. Hanı indi o? Əgər sistem doğrudan da güclüydüsə, sistem o qədər uğurluydusa, niyə qoruya bilmədiniz? Niyə 91-ci il avqust hadisələri baş verəndə insanlar Mikhail Qorbaçovun yaxısına yapışıb demədilər ki, nə ixtiyarına sən mənim Leylinin qurduğu SSR-ni yıxırsan? Bunu deyə bildilərmi? Onu daşa bastılarmı? Xeyr. İndi də Vladimir Putinlə bəş-bəş yapışıblar və Vladimir Putinin gözü ilə deyirlər ki, SSR-i bərpa olunacaq. Amma gəlin görək, SSR-in bərpa olunması prosesi necə baş verəcək? Birinci növbədə Vladimir Putin korrupsiyadan və rüşvətxorluqdan imtina eləməlidir. İmtina eləyə bilərmi? Eləyə bilməz. Xarici sərmayədən imtina eləyə bilərmi? Eləyə bilməz. Ona görə də mən düşünürəm ki, bu ideya absurd və utopik bir şeydir və Putin özü də buna inanmır, sadəcə insanları aldadır, müəyyən dərəcədə soyuq münaqişə, soyuq müharibə yaradır, NATO ilə müharibə şəraitində siyasətini yürüdür, xüsusilə 2008-ci ildə Narıncı İnqilabı Ukraynada baş verəndə, 2004-cü ildə üzr istəyirəm, 2003-cü ildə Gürcüstanda Qızılgül İnqilabı baş verəndə, və Moldova'da 2007-ci ildə baş verəndə, Ermənistanda məxməri inqilab baş verəndə Rusiya nə edədi? Ukraynanın Kırım, Donbas, Donetsk ərazilərini işğal elədi, Gürcüstanın Abxaziya və Ossetiyasını işğal elədi və Ermənistanın işğal elədiyi Xankəndi, Xocavənd, Əsgəran, Xocalı, Ağdərəni tamamilə özünün nəzarətinə verib. Faktik olduq ki, Ermənistan heç bir Azərbaycanın işğal elədiyi ərazilərdə deyil. Bunu insanlara çatdırmaq lazımdır. Bunu prezidentimiz də ifadələrində deyir ki, artıq biz Ermənistanla müharibəyə son qoyduq. Artıq Ermənistan həmin o statusu görbəcər oldu. Məyər siz prezidentdən çox mu bilirsiniz? Ona görə də prezidentin hər ifadəsində hər çıxışında məsuliyyət var. O başa düşür ki, xalqın iradəsi ilə seçilib, ona görə də xalqa xidmət eləmək onun vəzifəsidir, borcudur. Prezident AS saytından izləsənlər, baxsalar görərlər ki, nə qədər vacib vətəndaşlara aid sərəncamlar, fərmanlar, ayrı-ayrı rayon səfərləri həyata keçirilir. Təkcə regionları iqtisadi inkişaf proqramını örnəyə göstərsək, bunu saat